رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد عزيز kardeşler Allah'a hamd olsun ki bizleri nöbeti bir bayrama çıkardı. Ve bu elə bir gündür ki, elə bir bayramdır ki, bu gündə Allah'ın adı uca tutulur. Allah'ın adı daha çox çəkilir, ucaldılır. Hər zikirlərimizdə Allahu Akbar, hətta namazda belə dəfələrlə Allahu Akbar dedik. Bu özü, bu bayramın məqsədinin Allah'ın adının ucaldılması olduğunu bizlərə göstərir. Çünki müsəlmanın həyatı tamamilə fərqlidir. Ona görə də bayramı da fərqlidir. Bayramı dünya əyləncələri ilə, dünya bərbəzəkləri ilə deyil, Allah'ı zikr etməklə keçir. Yəni, belə bir bayram düşünülə bilərmi ki, o bayramda əyləncə olmasın, dünya bərbəzəkləri olmasın, ancaq Allah'ı zikr etmək olsun. Bu təkcə İslamdadır. Ramazan bayramı dediyimiz, ərəbcada İd-ül-Fitr dediyimiz, Fitr bayramı adlanan bir bayramdır. Və Fitr bayramı, Mədinəyə hicrətdən sonra edilmiş ilk əmr olan Ramazan orucunun ardı ilə fitr sədəqəsi, yəni fitrə dediyimiz sədəqə əmr edildi və buna görə də yaddaşlarda adı fitrə bayramı olaraq, fitr bayramı olaraq qaldı. Yəni sədəqə adlı bir bayram. Bir bayramdır, adı sədəqədir. Ehtiyaclara əl tutaraq sədəqə verən və bunu bayram edən bir dinin nümayəndəsi daima xeyirxah işlərdə ən ön sıralarda olub, bunu özü üçün bir sevinc içində olacağı bir bayrama çevirməlidir. Ya bu təkcə biz müsəlmanların dinindədir. Xeyrxah işlə adı bağlı olan bir bayram. Ya belə bir bayram başqa bir dində, başqa bir ideologiyada yoxdur. Bizləri ona görə də bu bayrama qovuşduran, bu Ramazanın sonuna qovuşduran Uca Rəbbimizə nə qədər şükr etsək azdır. Çünki biz deyirik ki, Allah həmd olsun, sözümüzün başlanğıcında bayaq xutbətül həccədə, ərəbcə oxuduğum sözlərdə anca Allah həmddir, Allah şükür, Allah həmd olsun, Allah həmd olsun, odur bizi doğru yola yönəldən, odur bizi doğru yola yönəldən. Anca həmddir, həmd nədir? Həmd şükürdür. Şükür təkrarlandıqca həmd olur. Və buna görə də bizim kitabımız olan Quran-ı Kərimin ilk surəsi, Fatihə surəsi həmd ilə başlayır, şükürlə başlayır. Elhamdülillahi Rabbil Aləmin. Aləmlərin Rəbbi olan Allah həmd olsun. Yəni, şükürlər olsun. Çünki şükür təkrarlandıqda həmd olur. Quran-ı Kərim şükürlə, təriflə başlayır. Çünki bəndə bəxş edilmiş saysız nemətlər üçün daima şükür etmə düşüncəsində olarsa, hər şeyə başqa cür baxacaq. Hər şeyə daha pozitiv baxacaq. Çətinliklərə qarşı gücü qorunacaq. Həyatında əksik olan, sıxıntılı olan heç bir şey onun qəlbini bitirə bilməyəcək. Buna görə də Quran-ı Kərim həmdlə başlayır, şükürlə başlayır. Çünki insan şükrü ilk olaraq ağlına gətirdikdə problemlər yaddan çıxır. Əksikliklər yaddan çıxır. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, əgər şükr etmək istəyirsənsə, özündən yuxarı baxma, özündən aşağı bax. Çünki özündən yuxarıdakına baxsan heç vaxt şükr etməyəcəksən, şikayət edəcəksən. Və şikayətsə yalnız dərdləri artırır. Şükür isə ancaq nemətləri artırır. Və bizim şükür edəcəyimiz nemətlər həddən artıq çoxdur. Uca Allah buyurur: "Ən təamdu nemətəllahi lə tuxsuhə." Siz əgər Allahın nemətlərini saysaz, saymaq istəsəz, sayı qurtara bilməzsiniz. Və bütün nemətlərin başında gələn, ilk sırada gələnsə iman nemətidir. Hidayət nemətidir. Allahın insana doğru yolu yönəltməsidir. Çünki insan doğru yolda olmadıqdan sonra onun əlinə dünyanı da versən, ona heç bir faydası olmayacaq. Və şükr edən insan elə sanır ki, o ancaq əldə etdiyi dünya nemətlərinə görə şükr etməlidir. Çox yanlış bir düşüncədir. Çünki hidayət neməti, iman neməti olmasa, insan ruhsuz bir bədən kimi olur. Cəsəd olur. Və hidayət nemətinin də başında gələn isə Quran nemətidir. Quran. Uca Allah Quran-ı Kərimdə Ramazan haqqında bir ayədə danışır. Bir ayədə. Bəqara surəsi 185-ci ayədə. Uca Allah buyurur: "Şəhru Ramazanəlləzi unzilə fihil Qur'an hudəllin-nəsi və bəyinətin minəl-hudə vəl-furqan."
Ramazan ayı deyə Allah Teala bir bəhs açır. Ramazan ayı adlı bir şey var. Və bu ay haqqındaysa sonra onun vəsflər haqqında, vəsfləri, özəllikləri haqqında danışır. İnsanları doğru yola yönəldən, bu yolu aydın edən, bu yolu göstərən, bu yolun haqq olduğunu göstərən dəlillər olan və haqqı batildən ayıran. Quran Ramazan ayında nazil edilmişdir. Yəni, Allah Teala burada üç vəsfdən danışır. Üç, Quran kərimi üç vəsf aid edir. İnsanları doğru yolu yönəldən, açıq aydın dəlillər olan və doğrunu yanlışdan ayıran. Bunlar hamısı çox özəl ifadələrdir. Allah Teala istəsə deyə bilərdi ki, Quran kərim indirilir. Amma fikir verirsinizsə, Allah Teala heç demədi ki, mən Quranı indirdim. Çünki istəyir ki, burada sırf diqqət Qurana çəkilsin. Qurana, Ramazana. Ramazanın önəminə diqqət çəkmək istəyir. Yəni Allah Teala bildirmək istəyir ki, bilməli olduğunuz vacib bir şey var. O da Quran-ı Kerim bu ayə inməsidir. Sırf bu ayə. Yəni Allah Teala bütün insanlıq üçün ən önəmli olan bir şeyi bu ayə indirir. Və buna görə də bu Ramazan ayı hörmətlidir. Bu Ramazanı bu Quran-ı Kerimi bizlərə təbliğ edən Peyğəmbər sallallahu əleyhi və səlləm hörmətlidir. O Quranı nazil edən, gətirən Cəbrail mələk o da hörmətlidir. Hamısı Qurana görə. Müsəlmanın bütün hörməti, izzəti, Allah qarşısında hörməti Qurana görədir. Ona görə də Allah Teala bildirir ki, Quran-ı Kerim bu ayə indirildi. Yəni bu ayə diqqətini çək. Bu ayə diqqətini çək. Fikir verdinizsə, orucdan danışmadı. Təravih namazından danışmadı. İftardan danışmadı. Başqa heç bir şeydən danışmadı. Sırf ilk diqqət çəkdiyi şey Qurandır. Quran bu ayəndir. Yəni sanki insanlara bir söz deməksən, bütün hər şeyi qoysan kənara bir önəmli şey deyirsən. Quran bu ayəndir. Bu qədər. Yəni, ən önəmlisi budur. Yəni, Allah Teala Yuhud əlinməz insanlara doğru yol göstərən. O, rəhbərə deyilir. Rəhbər, yəni yol göstərən. Bir rəhbər səfərə gedirsən, yolu bilən odur. Düşürsən arxası, gedirsən. Rəhbər ona deyilir. Allah Teala ki, Quran, bax, sənin üçün odur. Yəni, buna görə də insana Allah Teala bildirmək istəyir ki, Qurana diqqət çək, Ramazan ayında Quranı aç, oxu, öyrən və mənalar üzərində düşün. Sadəcə oxumaq, qiraət nəzərə tutulmur. Və Allah Teala elmlə hidayətin arasını ayırır. Yəni, çox bilmək heç də hidayət demək deyil. Neçə çox bilənlər vardır ki, qarunlar var idi ki, o bilmələr olan heç bir fayda vermək. Amma hidayət, insan əgər o bildiyini az da olsa, onu hidayətə sərf edə bilirsə, o onun üçün fayda verəcək. Digər hallarda onun üçün fayda verməyəcək. Ona görə də Allah Teala bildirir ki, bu ayda bu ayını diqqət çək, Quran oxu, Quran mənalarının üzərində düşün və elə bilmə ki, təkcə iman etdik deməklə insan sorğu sualı bitəcək. Necə ki, Ənkəbir surəsində Allah Teala buyurur, Əhəsibə nəsu ən yutraku ən yəqul əmənnə və hum iftanun. İnsanlar məqə elə bilirlər ki, sadəcə iman etdik deməklə onlarda həl çəkiləcək və onlar imtihan olmayacaqlar. Allah Teala Ənkəbir surəsində bunu bildirir. Yəni insan elə bilirsənmi ki, sən sadəcə iman etdik deməklə sən heç bir sorğusu olunmayacaq və səndən əl çəkiləcək. Allah Teala ona görə də bu kitabı fərqli olaraq istifadə etməyimizi istəyir. Həyatın hər dönüş nöqtəsində bu kitabı izləməyimizi istəyir. Yəni məsləhətçi kimi məsləhət lazım olur. Kimləsə gedib məsləhətləşirsən, böyüklə məsləhətləşirsən. Allah Teala burada Quran-ı Kərimi məsləhətləşmək üçün ilk amil olaraq qeyd edir. İlk olaraq ona baxacaqsan. Hər dönüş nöqtəsində. Və burada önəmli bir hissələrdən biri də budur ki, Allah Teala bildirir ki, Hud əlinməz insanlar üçün, yəni heç bir insan burdan istisna deyil, hər bir insana doğru yol göstərəcək. Az bilənə də, çox bilənə də, yaşda böyüyə də, uşağa da, hər kəsə bu yol göstərəcək. Və insan düşündükdə ki, yox, mən onu bacarmaram, o başqası üçündür, mənim üçün deyil, Quran-ı Kərimin bu ayəsi həmin o şeytani düşüncələrə darmadağın edir. Yəni, hər kəs üçündür. Bu, doğru yol göstərici hər kəs üçündür. Yəni, çətin görünə bilər, bəzən çətin görünə bilər, amma çətin şeylərin nəticəsi həmçə yüksək olur.
Bu dünyada belə insan asanlıqla hiçbir şey elde edilmir. Allah Teala burada da bildirmek istedir ki, bizlere bildirmek istedir ki, sənə bu yolu doğru yolu gösterecek. Sən əgər sarılsan, hər dönüş nöqtəsində istifadə etsən, mütləq sənə çatır. Mütləq sənə doğru yolu göstərəcək. Yəni, Rəbbinin yolu sənə açıqdır. Rəbbinin qapısı sənə açıqdır. Uzaqlaşmışsansa, Rəbbin qapını açır. Bu dəlil nəz. İnsanlara doğru yol göstərir. Gəl, göstərəcək sənə doğru yolu. Uca Allah bəzi rəvayətlərdə gəlir, deyir, ey Davud. Davud Peyğəmbər Allah təala belə vəhiy etmişdi. Ey Davud deyir, sən əgər bilsəydin ki, mənim yolumdan uzaqlaşanları, mən necə həsrətlə gözləyirəm geri qayıtmalarını, sənin qəlbin parça-parça olur. Allah təala Davud Peyğəmbərə bunu deyir. Əgər sən bilsəydin ki, mənim yolumdan uzaqlaşan insanları, mən necə həsrətlə gözləyirəm qayıtmalarını, sənin qəlbin parça-parça olardı. Deyir, əgər mənim onlara qarşı, əgər mənim baxışım bu cürdüsə, mənim yolumda gedənlərə necə? Bu bizlərə göstərir ki, insan hər bir anında Quran-ı Kerimdən istifadə etməli, qəlbinin səsini dinləməli, qəlbini eşitdirməlidir. Allah təala Quran-ı Kerimdə buyurur: "Ələm yəminəllədinə əmənu ən təxşa qulubuhum lizikrillə?" İman gətirənlərin, Allaha və onun peyğəmbərinə axirət günü iman gətirənlərin Allahın zikri və Quran üçün yumşalma vaxtı gəlib çatmadı mı? Allah təala bunu bütün insanlara deyir. Deyir, məgər o vaxt gəlib çatmadı mı ki, sənin qəlbin yumşalsın? Daha nə olsun ki, sənin qəlbin yumşalsın və sən Rəbbinin yoluna qayıdasan? Sən ibrət alasan, həyatını mənim kitabım üzərinə gedəsən. Nə lazımdır artıq bundan sənə? Və həmçinin Allah təala bu Quran-ı Kərim vəsflərindən qeyd edir: "Və bəyinətin minəl hudə." Yəni hidayətin içindən açıq-aydın dəlillər. Yəni Quran-ı Kərim elə bir kitabdır ki, onun kənardan sübut olunmağa ehtiyacı yoxdur. Quran-ı Kerimin sübutu öz içindədir, öz daxilindədir. Sadəcə olaraq biraz çalışmaq tələb edir. İnsan çalışacaq, oxuyacaq, o sübutu onun içində görəcək. Yəni kənardan hər hansı bir kəşfə tapmağa ehtiyacı yoxdur bunun üçün. Quran-ı Kerimin özü kifayətdir. Hər hansı bir şey, hər hansı bir kəşf sayəsində, texnoloji inkişaf və elmi inkişaf nəticəsində Quran-ı Kerimin haqq olduğu əgər ispat olunursa, səhər o elmi standartda dəyişikdə nə olacaq? Ona görə də Quran-ı Kerimin kənardan sübuta ehtiyacı yoxdur. O beyinətin minən hudədir. Buna görə də Allah təala Quran-ı Kerimə bu vəsfi verir. Yəni hidayətin içindən açıq-aydın dəlilləri var. Kənardan heç bir sübuta ehtiyacı yoxdur. Ona görə də uca Allah təala buyurur: "Əfələ yetədəbbərunəl Qur'an? Lau kana min indi ghayrillahi lawajadu fihi ihtilafan kəsir." Məgər onlar Quran barəsində düşünmürlər? Əgər o Quran Allahdan başqası tərəfindən nazil edilsəydi, əlbəttə ki, onun içində çoxlu ziddiyyətlər tapardı. Və Quran-ı Kərimə gəldikdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə çoxlu təzyiqlər etdilər. Öz qohumları, öz yaxınları çoxlu təzyiqlər etdilər. Çünki onlar bilirdilər ki, bu fərqli bir şeydir. 40 ildir Peyğəmbər sallallahu əleyhi və səlləm yaşayırdı. Muhammed idi, Muhammed adlı birisi yaşayırdı. Aralarındaydı. Və Quran-ı Kerim gəldikdə demədilər ki, ey Muhammed, bu nə danışırsan? Hamısı dedi ki, bunu hardan öyrənmişsən? Bunu sənə kim öyrədi? Çünki bilirdilər ki, bu Muhammedin öyrənəcəyi bir şey deyil. Bu fərqli bir şeydir. Bunu Ərəb hissedirdi. Ərəb hissedirdi və dil ədəbiyyatçılığın yüksək səviyyədə olduğu bir dövrdən danışırıq. O dövr çox yüksək səviyyədə olan bir dövr idi. Amma yenə də onlar başa düşürdülər ki, bu Muhammedin deyəcəyi bir söz deyil. Sallallahu əleyhi və səlləm. Bu başqa bir sözdür. Ona görə də, yəni səmimi olaraq doğru yolu tapmaq istəyir, Quran kifayətdir. Allah ona görə demədi ki, dəlil var bunun içində, deyil, dəlillər var. Nə qədər istəsəz tapa bilərsiniz Quran kərinin içində. Və bundan sonrası Allah təala deyir, vəl furqan. Və həmçinin də deyir, bu kitab furqandır. Yəni, haqqı batildən ayırt edən, ayrıcı və elə bir ayrıcı ki, bundan sonra birləşməyə heç bir şans yoxdur. Furqan sözünün mənası budur. Yəni, Quran-ı Kerimin 3-cü vəsfi Allah təala bu ayədə bildirir. Furqan, yəni ayran, haqqı batdı ayran. Bu sözün lüğəvi mənası budur ki, yəni bunların təzədən birləşmə şansı yoxdur. Bir dəfəli ayrılıblar. Haqqla batılı tamamilə ayrılır. Allah demək istəyir ki,
Bu kitaba bax, oxu. Hər hansı bir fikirdə tərəddüd etsən, tərəddüd edirsənsə, artıq qaranlıq bir məqam qalmayacaq sənin üçün. Kitabı oxusan, haqqı ilə oxusan, səmimi olaraq oxusan, sənin üçün qaranlıq olan bir məqam qalmayacaq. Və çünki Quran-ı Kərim elə bir kitabdır ki, hər bir dövrə, bugünə qədər 14 əsr və bundan sonra da qiyamətə qədər bütün olacaq insanlara kitab etmək gücündədir. Bütün insanlara. Biraz bir neçə əsr bundan öncə indi insanlar dəyişir, fikirlər dəyişir. Xeyr, insanlar dəyişə bilər, insanların forması dəyişə bilər, format dəyişə bilər, geyimlər dəyişə bilər, texnologiya dəyişə bilər, hər şeydir. Amma insan insanlara qalır. His, düşüncə, qəlb insanda eyni olaraq qalır. O dövrün paxıl insanı bugün də paxıl. Eyni hissləri yaşayır. 14 əsr qabaqki təkəbbürlü insan, mal dövlətini öyünən insan, o zaman bir fərq olunur ki, onda 10 dənə dəvəsi var idi. Bunun üçün fəxr edirdi, təkəbbürlənirdi. İndi 3 dənə maşın var, onun üçün sevmir, təkəbbürlənir. Fərq yox, his eynidir. His eynidir. Ona görə də Allah Teala elə kəlmələrdən istifadə edir ki, elə kəlmələrdən istifadə edir ki, möhtəşəm bir şeydir, həqiqətən. Quran-ı Kərim möhtəşəm bir kitab. Elə bir kəlmələrdən istifadə edir ki, bu kəlmə hər bir dövrə rahatlıqla aid olur. Yəni, deyə bilmirsən ki, bu kəlmə, bu ayə, o dövr üçün mümkün olan bir şeydir. Elə kəlmələrdən istifadə olunur ki, çünki Allah əzəli və əbədi elm sahibidir. Bilir ki, insanlar bir neçə əsr sonra hansı düşüncədə olacaqlar. Bunu bilir. Ona görə də elə kəlmələr seçilir ki, hər dövrə açıqdır. Hər dövr o sözü qoy, o kəlməni qoy, həmin dövrə qəbul etmək mümkündür. Quran-ı Kərim Allah tərəfindən zəmanət verir ki, fihi zikrukum. Onda sizin üçün ibrət tapacaqsınız. Oxusanız ibrət tapacaqsınız. Sizə kifayət edəcək. Quran ən böyük zikirdir. Sadaladıqlarımızdan başqa da faydaları vardır. Quran oxumaqla insanın qəlbi rahatlaşır. İnsan enerji yığır. İbadətlərə həvəsi daha da artır. Və Allah Teala təriflədiyi şəxslər haqqında danışarkən buyurur, o kəslər ki, iman gətirmiş və qəlbləri Allaha zikr etməklə rahatlıq tapır. Ələ bidikrillahi tətməinnul qulub. Bəli, bilin ki, qəlblər yalnız Allaha zikr etməklə rahatlıq tapar. Deyir Allah Teala Rahat surəsində. Yəni, rahatlıq tapacaq yeganə səbəb deyir Qurandır. Digər şeylər ola bilər, qəlb bəzən rahatlıq tapsa, müvəqqətidir. Həqiqətən insan, hər bir insan bunu həyatında rahatlıqla tətbiq edə bilər. Quran elə bir kitab ki, rahatlıqla təcrübə etmək hər bir insanın rahat şansı var. Tətbiq edirsən, rahatı onu görə bilirsən, hiss edə bilirsən. Yaşayan bir kitabdır. Sadəcə rəfdə olan bir bildiyimiz kitab formasında deyil. Yaşayan bir kitabdır. Oxuyursan və rahatlıqla yaşayırsan, tətbiq edirsən, şans verirsən. Oxu, istifadə et, təcrübə et. Görəcəksən faydasını. Və əks halda isə qəlb yorulur, sıxılır, daralır, dünya ona daha gəlməyə başlayır. Çətinlər qarşı sinə gələ bilmir. Allah Teala buyurur, وَمَنْ اَعْرَضَ عَنْ ذِكْرِ فَاِنَّ لَهُ مَعِيشَةً دَنْكِ Kim mənim zikrimdən, mənim yolumdan, Qurandan, imandan üz döndərərsə, onun güzaranı həyatı sıxıntılı olacaq. Taha sözü 24-cü ayə. Onun həyatı mütləq sıxıntılı olacaq. O dadın dada bilməyəcək. Müvəqqəti olacaq hər bir şey. Hər şeydən tez bezəcək. Yeni şey axtaracaq. Hər dəfə yeni axtarışlı olacaq. Çünki mənim zikrimdən uzaqlaşır. Sıxılacaq qəlbi. Və böyük alimlərdən, dahi alimlərdən İbn Qayyim buyurur ki, deyir, insan zikirdən uzaq düşdükcə, yəni Allahı anmaqdan, Allahı zikr etməkdən uzaq düşdükcə, Allah zikrində ümumiyyətlə bir dənə haşiyə etsin, Allah zikrinin növləri çoxdur. Səhər axşam zikirləri, Quran oxumaq, İnsanın hər hərəkətində Bismillah deməsi, Elhamdülillah deməsi, Subhanallah deməsi insanı inanılmaz dərəcədə qoruyur. Zikrin faydaları, alimlər 60-70-dən çox faydasını zikr edirlər. Birinci fayda bu, ikinci fayda bu, üçüncü fayda bu. İnanılmaz faydaları var. İnsanı qoruyur, çətinliklərdən, sıxıntılardan, gözdən, həsəddən, falçılardan, hər şeydən qoruyur insanı. Yəni, belə bir möhtəşəm kitabdır. Oxuyursan, faydalanırsan, iman edirsən, qəlbin rahatlaşır, haqları görməyə başlayırsan, əbədi həyatı qazanırsan, həm də dünyada qorunursan. Analıq yoxdur bu kitabı, möhtəşəm bir kitabı. İbn-i Qayyimin sözünə qayıram.
Zikirdən uzaq düşdükcə aldığı insanla Allahın arasına pərdə çəkilir. Qəlbi sıxılmağa başlayır, daralmağa başlayır və soyuyur. Çox insan bəzən görsə imanı zəifləyir, ibadətlərdən üz döndərir. Nədən dolayıdır? Zikirdən üz döndərməkdən dolayıdır. Üz döndərir, pərdə başlayır çəkilməyə, qəlb başlayır yavaş-yavaş soyumağa, üz döndərməyə. Və baş dünya artıq ona dar gəlməyə başlayır. Hər bir insan onu yaşayır, hər birimiz bunu yaşamış. Bunun da səbəbi zikirdən uzaq düşməkdir. Buna görə Yüce Allah buyurur, فَذْكُرُونِي أَذْكُرُكُمْ وَشْكُرُوا لِي وَلَا تَكْفُرُونَ Siz məni yad edin, məni zikr edin, mən də sizi yad edəcəm. Mən də sizi zikr edəcəm. Mənə şükr edin, nimətlərimi inkar etməyin. Yəni, bir anlıq burada bir düşünün. Allah Teala burada bildirir ki, məni zikr et, mən də səni zikr edəcəm. Allah Teala zikr etməsi bizim zikr etməyimiz kimi deyil. Allah Teala bir bəndəsinin adını mələklərə dərgahında çəkir. Tərifliyir o bəndəsini. O insan üçün ən böyük fəxirdir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədisində buyurur ki, Allah öz mələkləri qarşısında onu zikr edən bəndələri ilə fəxr edir. Düşünün, Allah mələkləri qarşısında onu zikr edən, ona şükr edən bəndələri ilə fəxr edir. İnsan kimdir ki, Allah da onunla fəxr etsin? Aciz bir varlıq. Aciz bir varlıq. Allah da onun adını çəkir və fəxr edir həmin insanla. İnsan üçün bundan artıq daha böyük mükafat nə ola bilir? Bu, avtomatik olaraq insan həyatına təsir edir. Avtomatik olaraq həyatına bərəkət gəlir, işləri yoluna düşür, mən təkcə dünya işlərini nəzər tutmuram və beləcə imanı qalxır və həyatına inanılmaz bir xoşbəxtlik gəlir. Bu xoşbəxtliyi dünya nimətlərindən tapmaq mümkün olan bir şey deyil. Buna insan nə ilə nail oldu? Zikirlə. Zikir belə bir möhtəşəm ibadətdir. Subhanallah, elhamdülillah, la ilahe illallah, Allahu akbar. Ən asan zikirlər, ən asan. Və bu zikirlər Peyğəmbərimə sallallahu əleyhi və səlləm insan bu zikirlər deyəndə səmaya qalxır, səmaya yüksəlir. Və Allahın ərşi ətrafında döngə vurur. İnanılmaz böyük faydaları var. Və insanı qoruyur, insanı həyatını bərəkətləndirir və s. Buna görə də Allah Teala buyurur, Qurandan sənə vəhy olanı oxu, vaxtı-vaxtı namaz qıl. İnna salatə tənhə anil fəhşə vəl münkər. Həqiqətən namaz insanı pis işlərdən, münkər işlərdən çəkindirir. Və li zikrullahi əkbar. Allaha zikrmək isə daha böyükdür. Allaha zikrmək isə daha böyükdür. Bəzi alimlər isə bunu tam başqa cür tərcümə edirlər. Deyir ki, Allahın zikrmək isə insana Allahın zikr etməsi isə daha böyükdür. Yəni, Allah da Allah zikr etdikdə mələklərə qarşısında zikr edir. Daha böyükdür. Vallahu ya'lamu mə təsnaun. Allah sizin nə etdiklərinizi hamısını çox yaxşı bilir. Və bütün bu ümumi dediklərimizdən sonra Quran həqiqətən əgər biz bu bayaqdan sabaladıqlarımızı həyatımıza tətbiq etsək, bunun faydasını mütləq və mütləq görəcəyik. Və Quran həyatda daha mühüm yer tutmağa başlayacaq. Və elə bu saniyə qərar vermək üçün bir fürsətdir. Elə bu saniyə. Bu dəqiqədən sonra fərqli həyat yaşamaq üçün möhtəşəm bir insanın fürsəti var. Bu dəqiqədən itibarən. Bunu bildikdən sonra, insan Ramazandan çıxdı. Ramazan bitdi. Ramazanda məqsəd nə idi? Bağışlanmaq. Bu aydan bağışlanmış halda çıxmaq. İnsan haradan bilə bilər ki, Ramazanda bağışlandı, yoxsa yox. Günahları əfv olundu, yoxsa yox. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Ramazana çatıb, günahları bağışlanmadan bu aydan çıxanın bunu yerinə sürdür. Yəni, bundan artıq nə fürsət olacaq? Bundan böyük fürsət olmayacaq. Ən böyük fürsət buyur. Məsələn, insan nə bilə bilər ki, bu ayda bağışlandı, yoxsa yox. Yəni, insan əgər əməllərin qəbulunu, bağışlandığını hiss etmək, belə deyək də, test etmək istəyirsə, onun bir yolu var. Müsəlmanın əgər halı Ramazandan sonra yaxşılaşırsa, yaxşı əməllərə, xeyirli əməllərə, zikrə, duaya, namaza, həvəsi artırsa, bu işarədir ki, həmin insan bağışlandı. Ramazandan bağışlanmış halda çıxdığına bir işarədir.
Yani bütün bunlar daha önceki əməllərin qəbuluna dəlalət edir. Qəbuluna. Çünki biz ibadət etməklə də hər şey bitmir. Qəbulu şərtdir. Qəbul olması şərtdir. Bəlkə Allah qəbul etmir. İnsan onu bilmək üçün hissiyat. İnsan qəlbində bir hiss edirsə ki, imanım artır. Əməllərə, xeyirli əməllərə həvəsim daha da artır. İmanım daha da artır. Deməli, bu işarədir ki, Allah da Allah onun əməllərini qəbul etdi, onu bağışladı. Yox əgər Ramazandan çıxdıqdan sonra insan yenidən günaha qayıdırsa, yenidən qəflətə dönürsə, yenidən Allahdan itaətdən üz döndərirsə, bu, onun əməlinin qəbul olmamasına bir işarədir. Allah qorusun. Həqiqətən də hər bir insan özünün hal-hazır ki və Ramazandan sonraki halını çox gözəl bilir. Hər kəs öz halını çox gözəldir. Ramazanda mən nə etdim? Ramazanı mən zay etdim? Yoxsa Ramazanı faydalandım? Yoxsa nə? Onu hər bir insan çox gözəl bilir. O halda öz daxili mənəvi halına nəzər salmalıdır. Əgər onun halı yaxşıdırsa, gərək Allaha çoxlu şükür etsin. Və bayram da sırf bunun üçündür. Bayramın mahiyyətini xütbənin sonunda anlamış olur. Bayramın mahiyyəti bu aydan bağışlanmış halda əməllərin qəbul olaraq çıxmağın sevincidir. İnsan buna görə bayram edir. Başqa şeyə görə yox. Bizim bayram özəlliyimiz, bayram təqiqimiz bundadır. Biz buna görə sevinirik. Hər hansı il dəyişiminə görə, gün dəyişiminə görə, hər hansı bir şeyə görə yox. Əməlim qəbul olaraq cənnətdə qazanmaq yoxsa, mən buna görə sevinəcəm. Müsəlman olaraq. Əgər halının yaxşı olmadığını, insan əgər halının yaxşı olmadığını, yenidən qəflətə qayıtdığını, yenidən boşluqda olduğunu hiss edirsə, insan dərhal Allah'a şükür, dərhal Allah'a tövbə etməyə tələsməlidir. Çünki bu onun üçün bir fürsətdir. Yenə də ona xatırladıldı. Çünki neçə insana bu xatırlatma edilmədi. O insana o xatırlatma edildi və bu onun üçün növbəti bir fürsətdir. Yəni, Ramazan bitsə də tövbə qapısı daim açılır. Və insan buna görə də öz halının pis olduğunu düşünürsə, dərhal tövbə etməli, Allahdan bağışlanma diləməlidir. Çünki bu, əməlin qəbul olmamasına və Ramazanda etmiş olduğu səhlənkarlığa dəlalət edir, işarə edir. Bir sözlə, böyük bir fürsətə qaçırmış olsaq da, olsa da insan yenə də gec deyil, xətalarından peşman olaraq öz halını düzəltmək üçün dünyadan köçənə qədər tövbə qapısı açır. Allah təala Quran kəndə buyurur, Həmən təbə min ba'di zulmihi və əsləhə fə innallaha yətubu aleyh, innallaha qafur. İnsan əgər etdiyi haqsızlıqdan sonra, zülümdən, günahdan sonra əgər tövbə edərsə, özünü düzəldərsə və əsləhə deyir Allah təala. Tövbə etmək kifayətdir. Özünü islah edərsə, Allah təala tövbəsini qəbul edər. Yenə də Allah qəbul edir tövbə. Həqiqətən də Allah bağışlayandır, rəhmdir. Maide surəsi 39-cu ayədə. Və Allah təaladan diləyirik ki, bizlərin də ibadətlərimizi qəbul olanlardan eləsin. Allah təala halımızı islah etsin. Allah təala ölkəmizi və digər bütün müsəlman ölkələrini fitnələrdən, xəstəliklərdən və növbənin bütün bəlalardan qorusun. Allah təala xəstələrə şəfa versin, sıxıntılardan qorusun, ibadətlərimizi qəbul etsin və bizləri növbəti Ramazanlara çatdırsın və xütbəmizi Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin bizə öyrətmiş olduğu bir dua ilə bitiririk. Allahümme ehdinə fîmen hedeyt və afinə fîmen afeyt və tevəllənə fîmen tevəlleyt və bârik lənə fîmen a'tayt və qinə şərrə mə qadayt fə innəkə təqdi və lə yubdə aleyk innəhu lə yəzillu mən və aleyk və lə yəizzu mən a'tayt tebarəktə Rabbənə və tealeyk. Allahım, hidayət verdiyin kimsələr arasında bizə də hidayət ver. Salamatlıq bəxş etdiyin kimsələr arasında bizə də salamatlıq ver. Dost olaraq qəbul etdiyin kimsələr arasında bizi də özünə dost et. Bizə verdiyin nimətləri bərəkətli et. Qərar verdiyin şeylərin şərrindən bizi qoru. Sən hər şeyə qərar verirsən, sənin üçün qərar verilməz. Dost qəbul etdiyin kimsə zəll olmaz. Və Allah, ey Rəbbimiz, sənin ədavət apardığın heç kəs qüdrətli olmaz. Ey Rəbbimiz, sən xeyrxahsan və ucasan. İnna Allaha yəqmunu bil adli və l-ihsan və itai idil qurbə və inəhəni fəhşə və münkər və bəğiyyə idikullər ləkum təvəqqədən və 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 ləkum təvəqqədən və